heç bir ölkə, hətta KTMT və ya Rusiya-Ermənistanı təhdid edən müharibənin qarşısını ala bilməz. Çünki 2018-ci ildən sonra Ermənistan hökumətinin siyasəti nəticəsində və Bakının səmərəli fəaliyyəti sayəsində müttəfiqlərimiz Azərbaycanın müttəfiqinə çevrilib. Bunu erməni politoloq Sergey Melkonyan deyib. Üstəlik, Ermənistan təbii müttəfiq olan İranla münasibətləri korladı. Əvəzində Azərbaycan İranla yaxşı münasibətlərə nail oldu. Qərbdə belə düşünürlər. İransız region və kiçik Rusiya olmalıdır. Bölgədəki boşluğu İran və Rusiyadan sonra Türkiyə doldura bilər. İravan hökuməti isə Ermənistanı məhz bu yolla aparır və bu məsələdə Qərbin dəstəyini alır. Ermənistan Rusiyanı tənqid edir, Qərbdən dəstək alır. Tənqiddən əl çəksə dəstək itirəcək. Avropa Birliyi müşahidəçilərinin dəstəyinə gəlincə, Ermənistanda yerləşən Avropa Birliyinin müşahidə missiyasının rəhbəri Markus Ritterin sözlərini yada salmaq məcburiyyətindəyəm. Hərbi əməliyyatlar olarsa, biz döyüş yerlərini tərk edəcəyik. Əgər onlar davam edərsə, ölkəni tərk etməliyik deyə o bildirir.